30 ay davamlı olarak bir işdə çalışan şəxslər işdən çıxdıqdan sonra onlara işsizlikdən sığorta haqqında qanunla kompensasiya düşür. Həm işə götürən, həm də sığortalı işçidən 0,5% əmək haqqından tutulma olur. Bu sözləri ARB24-də yayımlanan iş vaxtı verilişində qonaq olan sığorta eksperti İlkin İbrahimov bildirib. O əlavə edib ki, əgər işsiz işdən ixtisar olunubsa, onun 24 ay bir yerdə işləməsi yetərlidir. Həmçinin işçinin bağladığı müqavilə bitirsə, onda minimum əmək haqqı ilə bağlı dövlət məşğulluq xidmətinə müraciət etməlidir. Qeyd edək ki, son 3 ildə minimum əmək haqqı 2 dəfədən çox artaraq 250 manata, median əmək haqqı 66% artaraq 343 manata çatıb.